İşğaldan azad edilən Ağdam rayonu füsünkar təbiəti ilə tanınan Qarabağın mərkəzində yerləşir. Ağdamın əlverişli iqtisadi və coğrafi mövqeyi, bənzərsiz təbii və iqlim xüsusiyyətləri, münbit torpaqları, zəngin ehtiyatları ölkəmizin turizm sənayesinin inkişafı üçün yeni üfüqlər açır. Ağdama səfəri çərçivəsində Prezident İlham Əliyevin Park Forest Otel Ağdam mehmanxanasının təməlini məhz burada qoyması da rayonun turizm potensialının inkişafına yönəlib. Hazırda görülən işlər Böyük planın ilkin addımlarıdır. Artıq bilirsiniz ki, işğaldan azad edilmiş Şuşada otellər inşa edilərə təhvil verilib. Ağdamda isə otelin təməl qoyulması baş tutdu. Əlbəttə ki, digər regionlarda da dövlət və özəl investisiyaları cəlb etməklə otellər tikiləcək. O cümlədən həm turistik potensialın yüksək olduğu yerlərdə, həm də logistik mərkəzlərdə yerləşdirmə obyektləri kimi tikiləcək. Bu davamlı bir prosesdir. Biz indi bunun başlanğıcındayıq. Şəhərlərin, regionların baş planlarına uyğun olaraq belə otellərin tikilməsi nəzərdə tutulur. Ağdamda əsasən işgüzar turizm potensialının genişləndirilməsi imkanlarının olduğunu da qeyd edə bilərəm. Bu da şəhərin baş planına tam uyğundur. Strateji mövqeyinə görə Qarabağın giriş qapısı hesab edilən Ağdam öz potensialı ilə yüksək inkişaf əd edir. Adı çəkilən rayonun fonunda tarixi ərazilərimizə qoyulacaq investisiyalarsa iş adamları üçün geniş imkanlar açacaq. Böyük otellərin tikintisi gələcəkdə həmin bölgələrdə Ağdamda, Füzulidə, Zəngilanda, Qubadlıda, Şuşada, Laçında, Kəlbəcərdə bu kimi bölgələrdə iri layihələr həyata keçiriləcək və burada böyük otellər tikiləcək. Gələn bu gələcəkdə, yaxın gələcəkdə həmin bölgələrdə beynəlxalq yarışlar, beynəlxalq tədbirlər həyata keçiriləcək. Bu da Qarabağı dünyaya bir daha yaxından tanıdacaq. İnvestitorlar da Qarabağ bölgəsinə yatırım etməkdə maraqlı olmalıdır. Çünki bugünkü gündə əgər bir hər hansı bir müəssisənin tikintisində yaxından iştirak edirlərsə, hər hansı bir zavodun, fabrikin tikintisində yaxından iştirak edirlərsə, ona bir sahib olurlarsa, gələcəkdə ondan doğan, ondan həmin müəssisələrlə vəhdət təşkil edən digər sahələrə də maraq artacaq və investorlar həmin sahələrə də yatırım yatırdıb öz qazanclarını genişləndirəcəklər. Düşmən tapdağından azad edilən ərazilərdə həyata keçirilən layihələrin davamı olaraq Ağdamda müasir standartlara cavab verən mehmanxananın inşası həm də sürətlə dirçəldilən tarixi ərazilərimizin turizm potensialının inkişafına da öz tövbəsini verəcək. Bölgədə aparılan yenidən qurma və bərpa işləri 30 il ərzində işğal altında qalan rayona nə qədər böyük ziyan vursa da, ümid edirik ki, qısa zaman kəsiyində Ağdam yenidən Azərbaycanın ən əsas iqtisadi rayonlarından birinə çevriləcək.